Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əməkdar artist Yusif Mustafayev efirlərə çıxmamasının səbəbini açıqlayıb. Bununla bağlı axşam azı açıqlama verən müğənni bildirib ki, bununla bağlı haqqında şayələr yayılıb. Gündə bir yerdə yazırlar ki, Yusif Mustafayevin yeznəsi rəhmətə gedib ona görə efirə çıxmır. İnsanlar da narahat olub zəng vurur, hətta kəndi evimizə gedənlər də var. Yeznəm 3 aydan çoxdur dünyasını dəyişib, buna görə bir müddət verilişlərə getmədim. Amma indi efirlərə çıxmamağımın səbəbi Baloğlan Əşrəfovdur. Biz qardaş, dost, ailəvi yaxın olmuşuq. Demişəm ki, onun 40 mərasiminə kimi heç bir efirə qatılmayacaq.